Dile yağış yağır ki, tutucundan göyə qalx. Bəlkə zəng edim sənə. Sənlə söhbət etməyə bəhanə tapmışam, bax. Danışım bu yağışdan, ildırımdan, doludan. Yaman göy gürültüyür, qorxdum. Qayıt yolundan. İldırımın səsindən qısılıram divara. Pəncərdən baxıram göydən yağan daşlara, sanki yağır o daşlar ürəyimin başına. Bu yağış da bənzəyir qəlbimin göz yaşına. Bilirsən, neçə dəfə telefona baxmışam. Birdən sən zəng edərsən. Kimsə duymasın deyə qulaqçığı taxmışam. Neçə dəfə nömrəni yazıb yenə silmişəm. Bəlkə də milyon dəfə səhifənə girmişəm. Necə dözürsən axı? Bəlkə orada gün doğur. Bir şəkil paylaşmışam. Bax, necə yağış yağır. Niyə axı girib yatağıma yatmışam? Elə bir selə düşüb, lir içində batmışam. Çıxıb dəli yağışda biraz çimim doğrusu. Qorxma. Qorxma, xəstələnmərəm. Onsuz da islanmışın, yağışdan nə qorxusun?